Salam, hörmətli izləyicilər. Bugün sizin növbəti uğurumuzla tanış etmək istəyirəm. İlyas müəllim bizə fəqərəsi disk yırtığı ilə müraciət etmişdi. Belində ağrılar, ayağına vuran ağrılar və gecələr yuxunun narahat olması ağrı ilə əlaqədar olaraq və yeriyərkən ayağında ağrıların olması şikayəti ilə müraciət etmişdi. Və biz ona akupunktura, osteopatiya, reabilitasiya və yerli proloterapiya istifadə etməklə proseduralardan sonra uğurlu nəticə əldə etdik və ağrılardan azad etdik. Və istərdim ki, İlyas müəllim özü öz şikayətlərindən və aldığımız nəticədən bizə desin. Əsas xəstə müalicə olanda gərək həkimə inansın. Mənim Elvana xanıma inamım necə və nəyə görə yarandı? Mən bir 6-7 ay bundan qabaq MRT elədim. Və məndə çoxdan bir 10-15 ildir 4-5 arası o sinirlərin arasında 4-5 arasında protruziya vardı bir 4 mm yaxın. Və 3 həkim baxıb o şəkilə, axırıncı şəkilə. Heç kimə heç nə deyib, fərdi protruziya var. Amma Elvana xanım baxan kimi dedi ki, həm burada sürüşmə var. Yəni 4-5 arasında sürüşmə olub. O da mən bilirəm nəyin nəticəsində. 4-5 il bundan qabaq mən güclü bir avariya düşmüşdüm, bir ay yarım yatdım. Ondan sonra mənim inamım yarandı. Ona görə bu həkim baxan kimi dedi, həm də protruziyadan başqa burada sürüşmə var. Və ondan sonra 2 həftə mən müalicə olundum burada. Mənə iqloterapiya elədilər, fizioterapiya, bir də osteopatiya biraz elədilər. Və sözün düzü nəticə oldu. Ona görə ki, mən bundan öncə də ayrı yerdə demək istəmirəm, harada bir 2-3 həftə prosedur keçdim, orada heç bir nəticə olmadı. Amma burada nəticə oldu ki, mənim ağrılarım xeyli azaldı. Tam azalmayıb, amma xeyli azalıb. O doktor deyilənə görə bir aydan sonra mən bir ikinci kursda keçməliyəm. Əsas odur ki, mənim həkimə, Elfanı xanıma inamım yaranıb. Və mən də ona inanıram deyə. Xəstə həkimə inananda onun müalicəsi də daha faydalı olur.